Bakıda yanan sərnişin avtobusunda ölüm və xəsarət qeydə alınmayıb. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsindən bildirilib. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Rövşən Tağıyev bildirib ki, bugün saat 07:45-də 596 nömrəli marşrut xətti üzrə Xocasən dairəsindən Meyvəli Bazar istiqamətində hərəkətdə olan İVK Atayol markalı 90LR327 nömrə nişanlı avtobus ilkin məlumata görə mühərrikdə baş vermiş qısa qapanma səbəbindən alovlanaraq yanıb. Yanğın qısa müddət ərzində söndürülüb. Qeyd olunan yolda hərəkət tam bərpa edilib. Hazırda idarə əməkdaşları ərazidədirlər və araşdırma aparılır deyə Rövşən Tağıyev bildirib.